Bugün Azərbaycan Xalq Cəbhəsinin yaranmasının 24 illiyidir. Bu münasibətlə VHP-nin Aksağında tədbir təşkil olunub. Dəyərlər Orqun verdiyi xəbərə görə tədbirə maraq gözlənildiyi kimi çox olub. Tədbirdə ölkənin aparıcı siyasi partiya liderləri, vətəndaş cəmiyyətinin nümayəndələri qatılıblar. AXC-nin 24 ili ilə bağlı tədbir dövlət himninin oxunması ilə açıq elan olunub. Daha sonra AXC prezidenti Əli Kərimli çıxış edib. Əli Kərimli çıxış zamanı partiyanın keçdiyi şərəfli yola nəzər salıb və partiyanın bugünkü durumundan danışıb. Əli Kərimli çıxış zamanı deyib ki, AXC-nin qurucusu xalqdır və bugün də bu partiya ayrı-ayrı qruplarının deyil, bütövlükdə xalqın maraqlarını ifadə edir. Bugün də həbsdə AXC-dən başqa ictimai siyasi qüvvələri təmsil edən xeyli siyasi məhbusun olduğunu xatırladan Əli Kərimli onları qeyrət simvolu adlandıraraq salamlarını yollayıb. Daha sonra Milli Şuranın yaranmasına toxunan partiya sədri bu işdə hər zaman qayəsi xalqın maraqlarını uca tutmaq olan AXC-nin mühüm rol oynadığını, təmənnasız fəaliyyət göstərdiyini deyib. Əli Kərimlinin çıxışından sonra söz qonaqlara verdib. Qonaqlar da öz növbəsində AXC və onun hüquqi varisi AXCP haqqında öz fikirlərini bölüşüblər. İsa Qəmbər çıxışı zamanı deyib ki, xalq cəbhəsi ilə bağlı kitablar yazılmalı, həqiqətlər xalqa çatdırılmalıdır. Stat, çünki hazırda AXC haqqında ancaq onu sevməyənlər, hətta müstəqilliyi qəbul etməyənlər yazır statın sonu. Müsahib başqanı tarixçi Alim Cəmil Həsənidən belə bir təmənnalarının olduğunu deyib. İsa Qəmbər qeyd edib ki, AXCP bir çox başqa partiyalar kimi AXC-yə təkcə mənəvi tellərlə bağlı deyil, həm də onun hüquqi varisidir. Stat, AXCP hər zaman mübarizənin önündə olub. Cəbhəçilərə kənardan çox sözlər, iradlar deyilib. Amma onların mübarizliyi, fədakarlığı heç kimdə şübhə doğurmur, doğura da bilməz deyə müsahib başqanı bildirib. Tarixçi alim Cəmil Həsənli AXC-ni tarixi yaradan təşkilat kimi tərif edib. Deyib ki, Azərbaycana müstəqillik bəxş edən bu təşkilat ölkəni azadlığa da qovuşduracaq. Cəmil Həsənli bildirib ki, Azərbaycanın avtoritar hakimiyyəti ötən illərdə milli təşkilatlara, o cümlədən xalq cəbhəsinə düşmənə edə bilmədiklərini edib. Stat, hazırda belə bir hücum da Milli Şuraya və onun sədri Rüstəm İbrahimbəyevə qarşıdır deyə Cəmil Həsənli əlavə edib. Tədbirdə çıxış edən partiyolog Zəfər Quliyev Milli Şuranın vahid namizədi Rüstəm İbrahimbəyevin təbriklərini tədbir iştirakçılarının diqqətinə çatdırıb. İslam Partiyasının sədri əvəzi Elçin Manafov partiyanın hazırda həbsdə olan sədri Mövsüm Səmədovun salamlarını çatdırıb. Elçin Manafov qeyd edib ki, ölkədə İslam'a qalışın baş verməsində xalq cəbhəsinin danılmaz rolu var. Devam sədri Hacı İlqar İbrahimoğlu da AXCP-ni təbrik edib. AXC ilə bağlı xatirələrini bölüşən Hacı İlqar, AXCP-nin milli mənəvi dəyərlərin bərpa olunmasında mühüm rol oynadığını, onlara daim ehtiram bəslədiyini deyib. Keçmiş millətvəkil Gültəkin Hacıbəyli AXCP-ni təbrik etdikdən sonra son günlər ona qarşı hakimiyyət tərəfində olan təzyiqlərə toxunaraq deyib ki, heç bir təzyiq və təhdidlərlə onu tutduğu yoldan çəkindirə bilməyəcəklər. Tədbirdə həmçinin VHP sədri Sabir Rüstəmxanlı, ACP sədri Sülhəddin Əkbər, Aydınlar Partiyasının sədri Qulam Hüseyin Əlbəyli və həmçinin VHP sədrinin müavini Samir Əsədli, AXCP sədrinin müavini Fuad Qəhrəmanlı, Azadlıq qəzetinin baş redaktorunun birinci müavini Rahim Hacıyev və AXCP Gənclər Komitəsinin sədri Əbülfəz Qurbanlı çıxışlar ediblər. Tədbirin sonunda xalq hərəkatının himninə çevrilmiş Koroğlu operasından uvertura səsləndirilib. Tədbirdən sonra iştirakçılar Fəxri Xiyabanda Xalq Cəbhəsinin mərhum lideri Əbülfəz Elçibəyin məzarını ziyarət etməyə yollanıb.